Məlum olduğu kimi, iyulun 1-dən etibarən ölkəmizdə taksi fəaliyyəti ilə bağlı yeni qaydalar tətbiq olunacaq. Yeniliyin bu sahə ilə məşğul olanların sayını azaldacağı şübhəsizdir. İndidən vəziyyətin dəyişdiyini demək olar. Belə ki, xüsusilə paytaxt Bakıda taksi xidməti göstərən avtomobillərin sayı xeyli azalır, qiymətlər isə 2 dəfəyə qədər bahalaşır. Belə ki, təsadüfi hallarda hər hansı bir istiqamətdə 4 manatdan aşağı getmək mümkündür və yaxud bugünə qədər 4 manata gedilən yol üçün 7 manat tələb olunur. Bəs vəziyyət bundan sonra da mürəkkəbləşə bilərmi? Bizim üçün çətinliklər valla elə bu dərslərlə bağlıdır. İmtihanı keçdi yaxşıdır, amma bu daşı görək nələr olacaq, hələ onu bilmirik. Sabah gedirik orada inşallah. Burada yoxlamalar var, görək necə keçirik, nəfər keçirik. Razılaşırsınız mı bax bu yeni qaydalarla? Razılaşıram, mən də razılaşıram ki, biraz səliqə səhman olur. Əsl peşəkar taksi şoförləri burada çıxacaq ortaya. Biləcək kim kimdir, kim kimdir. Qiymətlər də yaxud deyirlər ki, artıq... Qiymətlər artıq hələ ki, onunla bağlı bizə bir yenilik görmürük. Siz özünüz qiymət artırmışsınız mı? Yox, biz özümüz elə köhnə qiymətlərlə, elə başlı olanın 1 manat fərqimiz var da. 4 manatı gedir, 5 manatı biz gedirik. Çox pis təsir edir. Nəinki mənim sayımda bütün hamısının, bütün taksi sürücülərin çox pis təsir edir. Hal-hazırda kreditdir maşın. 13 aya qalıb 500 manatdır. Mən onu bugünkü gündə ödəyə bilmirəm. Arendatorundan da 100% qalmışım. 100 manat, 50 manat, ev eşiyi var, kommunal var, uşağını hazırlığı, o bu. Çox çətin. Hələ bilmirik ki, ayın biri necə olacaq, nətər olacaq. Sertifikasiyadan keçə bilmişsiniz? Keçmişəm, sertifikatım da var, bütün sənə, narkoloji, bütün sənətlərim hamısı görsədə də bilərəm, oradadır. Bir dənə maşının ilinə görə 2006-dır. Ona görə qəbul eləmirəm. Bəs necə olacaq bundan sonra? Çox pis olacaq, bilmirəm necə olacaq, ziyan eləyəcək də heç. Neyəyək, harada işləyək? Keçsinlər bu mövzunun üstünə düşüncəyəm, düşsünlər, uşaq pulu versinlər cəmaata, pensiyanı artırsınlar cəmaata, pensiya yaşın azaltsınlar, heç olmasa qəbirə yaxınlaşanda deyir pensiya alırsan. Müharibə iştirakçısıyam, oğlum da 40 günlükdə iştirak edib, hökumətin qulluğuna canının başına hazırıq. Hökumət də xahiş edirəm, o lazım təşkilatlar bu işinə maraqlansın, cəmaatın qeydini qalsın. Nə var taksi gəlsin, deyin düşürlər taksinizə, tutun taksi belə yetdi, taksi edir. Taksini ağarır, 1 manata buradan 20 milyon var adam aparır. Bunun nə pisdir ki? Avtobusa qiymətinə az qala gedir. Nə eləməliyəm? Gedib oğurluq eləyəm, baxdım, döyər oğurluq eləyəm. Gedib nə bilim, əyri yolla bir pul qazanam, o da başaram deyirəm. Olmadım bu deyib, maraqla işləyib, ailəmi saxlayıb. Mən də şirkətdə idim. Bunlar köhnə maşınıdır, bağladılar. İndi daim birinə bu dəfə köhnə maşınlara qadağa qoyur ki, işləmir. Yaxşı, mən işləməyəndən sonra, gedib 1 manat qazanmayəndən sonra. Mən nə eləm, məcburam gedib oğurluq eləyəm deyə. Ballarımı saxlamaz. Arendaya götürmüşəm. Ay 500 manatdan. İndi ayın birindən deyək ki, mümkün deyil işləmək, amma məcbur işləməliyik. İstəyirsən oğurluq, doğru axır işləməliyik, xeyr mümkün deyil. Adından ömür 6 baş aliyyə baxırım, zarafat deyil. Gəlsin nəqlət mənim, nə qədər gəzir gəlsin, gənə işləyəcək, mümkün deyil. Deyirlər qiymətlər də artıq artıb. O artıq, biz köylə qiymətimizdən işləyəcək. Cəmatı, yəni cəmatın vəziyyəti ağırdır. Cəmat 1 manat işləyir 20 milyon var. Onun üçün mümkün deyil. Mən deyim, o 6 manat qoyursun ki, içəri, mən onu 4 manata aparırım. 3 manat aparırım, mən balanda körək aparmadım. Artmağı, əlbəttə ki, cəmata ziyandır, cəmatın gediş gəlişinə çətinlik yaradır. Hamısı bu küçədən gedirlər. Qabaqlar bəli, əlbəttə ki, qaynaq edir, amma indi deyəsən, bundan sonra etməz. Bundan sonra yəni ümumiyyətlə istifadə etməyəcəksiniz belə çıxır. Oğlum istifadə edir, mən ancaq metro. Əvvəllər cavan uşaqlar sürürdü, elə bir situasiyalar olubdu. Yəni elə bil ki, o kompüter oyunlarında öyrənmiş bir sürücü kimi sürürdülər. Biz qaydalara riayət eləmirdilər. Yəni bir təhlükə çox hiss olunurdu. Əvvəllər istifadə edəndə qiymətlər sizi qane edirdimi? Bilirsiniz, yəni o ucuzun sürücüsü həmişə pis sürürdü. O da o momentdə var idi, yəni onların nə bir sertifikatı var idi. Yəqin ki, bir orta qiymət seçməlidirlər. Həm sürücü təcrübəli yəni, olmalıdır, həm də qiymət. 2.53 manat, yəni 4 manat. İndi qiymətlər artıb, 2 dəfəyə qədər artıb. Ondan sonra taksi sifariş edəcəksiniz mi, qane edəcək misiniz qiymətlər? Məcbur qazım eləyərəm bəli. Yəni tələsik kim olsa məcburam ki, taksi. Saçıram. Bağlaşım tarzı. Öyle mümkün değil. Uşaqların dərsi dərəcə alınmaz. 3 saylı xüsusi internat məktəbidir bir dənə. Onu da necə aparıb gətirək uşaqları? Hələ isti, qışı. Yine mümkün olmayacaq yəqin ki. Qiymətlər
Qiymət fərqi nə qədərdir? 2-3 manat bağlaşıb. Yəni, məsələn, 15 kilometrdə hiss olunur ki, 3 manat bağlaşıb. Taksi qiymətlərinin artması sonunda təbii ki, insanların taksiyə əl çatanlığı ədəbə çatılacaq. Bu, yəni, bazar iqtisadiyyatı sonunda tələb təklif formasından yanaşsaq, təbii bir prosesdir. Çünki baha qiymətə heç kim nə isə almaq istəmir, nəyə isə pul vermək istəmir. Amma istifadə edənlərin də deyərdim ki, bir 30% məcburiyyətdən bu addım atır. Çünki ictimai nəqliyyata güvənmir, ictimai nəqliyyatdan illər əvvəl bir dərgin düşür, sərmat vəziyyətdə görüb və o formasını qoyub, çəkilib kənara. Təxsilərdə aparılan bu islahatlar, qoyulan məhdudiyyətlər, yəni il məhdudiyyəti, rəng məhdudiyyəti, sürücülər üzərindəki məhdudiyyətlər, demək olar ki, Bakı şəhərində taksi sayının yarı-bayarı azalmasına gətirib çıxarır. Qiymət məsələsini isə taşıyıcı operatorlar, yəni o şirkətlər müəyyənləşdirir. Dövlət tərəfindən onlara ötən il tövsiyə verildi ki, 2 manat 50 qəpikdən aşağı minimal qiymət olmaz. Maksimum qiyməti üzəri müəyyənləşdirir. Amma hesab edirəm ki, bu da müəyyən dövr üçün keçərli olacaq. Bəzi hallarda dövlətin bu işlərə müdaxiləsinə ehtiyac var. Yəni, bu dərəcədə fantastik qiymət artımına ehtiyac yoxdur və yaxud da kilometraja görə konkret qiymət müəyyənləşdirilməlidir.